önəmində qabaqcadan fikir söyləmək çox çətindir. Biz ona ümid edirik. Və bu artıq ringdə göz qabağındadır. Siz gördünüz mü, indi sol udarla düz zərbə Fərad rəqibinə yenə udar yendirdi və xal hesabını artırır. Gördünüz mü? Bəli, bəli. İkinci round Fərhadın çox dəqiq zərbələri ilə başlayır. Bəli, dəqiq zərbələr endirir rəqibinə. Çox soyuqqanlıqla Fərhad ringdə özünü aparır, fikir verir şimdi. Rəqibi indi onun o... Ümumiyyətlə belə deyək ki, rəqibinə əl-qol açmağa imkan vermir hələ ki. Bəli, rəqibinə əl-qol açmağa imkan vermir və gəldikən də dəqiq zərbələrlə özünün xal hesabını artırır. Ümumiyyətlə, bu çempionatda Rumun boksçuları yaxşı döyüş üslubu nümayiş etdirirlər, texnikalı döyüş nümayiş etdirirlər və Fərhadın rəqibi də layiqli rəqibdir. Ancaq Fərhad 3-cü raundda da öz üstünlüyünü saxlamaqda davam edir. Fərhadın rəqibi Rumun boksçusu həmən ölkədəndir ki, həmin ölkədə Dünya Olimpiya Avropa çempionlarının sayı daha çoxdur. Və bu ölkə həmşə boks tarixində öz sözünü demişdir. Ona görə də bugün Fərhadın rəqibi güclü rəqibdir. Ona baxmayaraq Fərhad inamlı döyüş getirir. Ancaq indi nədənsə 3-cü raundda Fərhad rəqibinə azacıq da olsa imkan verib onu əl-qol açmağa. Və ümumiyyətlə, Niftalı müəllim, qeyd etmək lazımdır ki, son illər Azərbaycan boks məktəbi özünün yeni bir inkişaf mərhələsinə qədəm qoyub. Yəni, öz Azərbaycan boksunun inkişaf perspektivləri barədə artıq bir nikbin proqnozlar söyləyə bilərik bu gün. Yəni, bizim həm istər yeni yetmələr, istər gənclər arasında keçirilən birinciliklərdə, istər... Birinciliklərdə istərsə də yaşlılar arasında keçirilən çempionatlarda, məsələn, Sidney Olimpiadasında 20-ci əsrin ən böyük sonuncu idman tədbirində Azərbaycan boksçularının yüksək nailiyyətləri bizə bunu deməyə əsas verir ki, Azərbaycan boksunun gələcəyi barədə yalnız nikbin rəylər söyləmək olar. Çox doğru deyirsiniz. Siz gördünüz ki, Azərbaycan boksu tarixində Azərbaycan boks federasiyasının gördüyü iş artıq göz qabağındadır. Vüqar Ələkbərovun Sidney Olimpiadasında bürünc medal götürməsi və ümumiyyətlə Azərbaycan boks federasiyasının prezidenti Ağazan Əbiyevin fəal və düzgün iş aparması nəticəsində Azərbaycan boksu bugün dünya miqyasında şöhrət qazanmış və nüfuz qazanmış federasiyalardan biridir. Yəni, Niftalı müəllim, siz bunu tamamilə haqlısınız və biz bu çempionatda Azərbaycana olan münasibətdə, Azərbaycan boks mütəxəssislərinə olan münasibətdə həmin bu Azərbaycan boks məktəbinə olan o böyük hörməti, sayğını və inamı hiss edirik. Artıq 4-cü round başlayıb, Fərhad yenidən döyüş meydanındadır, ringdədir və bu sonuncu round həll edici rounddur. Hansı idmançı bu roundda daha yüksək əzmikarlıq və daha yüksək döyüş keyfiyyətləri göstərəcək? Həll edici round. 4-cü roundun 1-ci dəqiqəsi sona çatmaq üzrədir. Fərhad rəqibini demək olar ki, tam üstün xal hesabı ilə tam üstün gəlir və rəqibini heç bir imkan vermir ki, rəqibi ona zərbə indirsin. Gördüyünüz kimi, rəqibi çox gözəl də müdafiə olunur. Fərhadın həm müdafiə cəhətdən, həm texnika cəhətdən boyu çox düzgün qurması mənə elə gəlir ki, ona qələbə gətirəcəkdir. Bu, ən ağır görüşlərdən biridir Fərhad üçün. Fərhad gənclər arasında ilk dəfədir dünya birinciliyində iştirak edir. Yəqin ki, siz də görürsünüz, Fərhad indi artıq 4-cü round
oyun başa çatmalıydı. 4. raundun 2. dəqiqəsidir gedir və oyun başa çatır. Başa çatır, biz nəticəni gözləyək. Çox böyük səbirsizliklə nəticəni gözləyirik və hər halda inanırıq ki, bu hesab Fərhadın xeyrinə olacaq. Hakimlərin rəyini gözləyirik. Hakimlər hansı hökmü çıxaracaqlar? Baş hakim jüri Dünya Boks Federasiyasının bütün hakimleri ve o cümleden Anwar Çodri'nin nezareti altında halledici görüşlerde hakimler rəyi bildirir. Fərhad qalib gəlir, qalib gəlir, Fərhad qalib gəlir. 60 kilogram çəki dərəcəsində çıxış eləyən Azərbaycan boksçusu Fərhad Acalov, Rumun boksçusu Yonut